Mən cəmiyyətdən uzaqlaşmaq haqqında əslində çoxdan fikirləşirdim. Artıq hardasa qət eləmişdim ki, mən gedəcəm. Yəni 2015-ci ildə gedəcəm. Mən həmin vaxtı BP-ni mühafizə idarəsində işləyirdim. İşdə olduğum vaxtı birdən hiss elədim ki, mən hazıram. İnternetdə elan verdim Facebookda. Bütün kitablarımı, əşyalarımı, paltarlarımı, ləvazimatlarımı, hər şeyimi hədiyə elədim, payladım. Hara gedirsən, sən burada qızın var, sən gül kimi işin var. Ən çox onu deyirdilər mənə. Yəni, heç bir ağlı başında olan adam belə məvacibli, belə vəzifəni atıb getməz. Sən necə bunu edirsən? Mən yalnız bir cavab verirdim ki, mən xoşbəxt olmadığım yerdə qalmaq istəmirəm. Dostumun köməkliyi ilə bir köhnə bir ovçu koması tapdım və ora yerləşdim. Haradasa 3 gün. Və həmin 3 gün mənim meşədə yaşadığım dönəmin ən ağır dönəmi oldu. Çünki içimdə tərəddüdlər oyandı, şübhələr yarandı ki, mən nəsə düz eləməmişəm, mən gərək daha yaxşı fikirləşərdim. Heyvan ovlamaq, ümumiyyətlə, öncədən də söylədiyim kimi, heyvanların necə tələ qurmaq, bunların hamısını mən öyrənmişdim. Mən bir neçə dəfə tələ ilə heyvan tutdum. İnsan özü başlayır düşünməyə və düşündükcə də o necə ki qılınc işlədikcə parıldayır. İnsan beyni də işlədikcə orada artıq müəyyən məqamlar üzə çıxır ki, sən düşünürsən. Yəni necə olmuşdu ki, mən şəhərdə olanda belə məqamları düşünə bilmirdim. Heç ağlıma gəlmirdi. Avqust ayında başladığım kitabı, 4 ciltli kitabı dekabr ayında artıq qurtarmışdı. Dekabrdan sonraki dövrdə isə məndə rəngkarlıq dönəmi başladı. Xoşbəxtliyin nə olduğunu mən məhz orada hiss elədim. Meşə həyatı məni həddindən artıq xoşbəxt elədi. Mən yenidən dağa qayıtmağı planlaşdırıram.